Hər vaxtınız xeyir, xoş gördük sizi. Soğanı görüb təəccübləndiniz. Bugün sizinlə soğan çipsi hazırlayırıq. Xrizantemə şəklində. Görüm, hazırlayacağım. Xoşunuz gələcək. Xoşunuz gəlsə, siz də hazırlayarsınız. Bir böyük baş bizə soğan lazımdır. Təmizləyirik və onun baş hissəsini kəsəcəyik. Kötü hissəsini isə tamamilə kəsmirik. Ancaq o kötü olan yerlərini kəsirik. Tam A olan yerinə qədər. Ədəvalardan nə götürmək lazımdır? Görsünüz, kötüyü saxlamışam, onu deməli kəsməyə başlayanda kəsəcəyəm. Bir yumurta, 100 ml süt, hərəsindən bir yarım çay qaşığı olmaq şərti ilə sarı köy, qırmızı istiyod, qara istiyod, duz, istiyod, nanə, istəsəz darçın, un, yarım stəkan, götürürük və bunların hamısını bir yerdə qarışdırmaq lazımdır. Ədəvaları unla qarışdırırıq, yumurta ilə də südü qarışdıracaq. Ədəvaları dəyişə bilərsiniz, ürəyiniz istəyirsə, ora acı istiyot da əlavə eləmək olar. Mənim qarı istiyotum sözünüzü acıdır, ona görə mən ora qırmızı pul biber əlavə eləmədim. İndi yumurta ilə südü qarışdırırıq və daha sonra ən əsası bir azacıq çətin olan hissə burada soğanı doğramaq olacaq. Yumurtanı da qəşircə südlə qarışdırırıq. Lakin bura nə duz, nə bir ədəvə əlavə eləmirik. Soğanımızın baş hissəsini kəsdim. Aşağıdan kök hissəsində bir azacıq kəsdim. Və qıraqlarından iki ya xətkeş, ya bıçaq, ya nə bilim, elə bir şey qoyun ki, bıçağınız taxtaya qədər gedib çatmasın ki, soğanınız tamam kəsilməsin. Və iti bıçaqla siftdə 4 yerə, sonra 8 yerə, sonra isə 16 yerə soğanımızı bölün. Bütün bu işləri görəndən sonra indi əsas məsələ onun ortasını bir azacıq ovmaq lazımdır. Onun üçün də bir iti bıçaq götürün və ortasını ovun. Nə qədər çox ovsanız sözünüzü daha çox xeyir görərsiniz. Ona görə ki, o ortalıq qalıb pişir. Qızarmır, əgər orada içliyi varsa. O içliyi çıxartsanız, o cücü hissəsi deyirlər də onun ürəyini. Çıxartsanız, o qəşəcə açılır və o hissədə qızarır. Pişmiş soğan, nə pişmiş soğan iyi gəlir, nə də ki, narahat eləyən iyi gəlir sizin üçün. Belə, qəşəcə bunu açırıq. Hə, nanənin yerinə quru reyhan da əlavə eləyə bilərsiniz, ya kəkli ota əlavə eləyə bilərsiniz. O sizin İstəyinizə bağlıdır. Nəyi xoşdurursa onu da əlavə edin. Onu səpələyirik və bütün yarpaqları və əlimizlə qəşəcə açırıq. Açırıq və əlavə unu içindən sirkələyib boşaldırıq. Orada un qalmamalıdır. Qalsa xəmir kimi olar və bişər. Daha sonra bunu yumurta ilə südə qarışdırırıq. Bulaşdırırıq daha doğrusu. Həm içindən çevirirsiniz tamam dib hissəsinə qədər geçsin həmin o südlə yumurta bütün ləçəklərin arasını istatsın. Çünki un özünə çəkəcək bu yumurta ilə südün deməli qarışığını və soğanın üstündə təbəqə əmələ gəlinəcək. Həmin o xırtıldığında o təbəqə verəcək. Artıq yağı yoxlamaq vaxtı gəldi. Termometriniz yoxdursa, ləçəklərdən birini qopardıb, yağın içinə ata bilərik. Və görürük ki, həmin o ləçəyimiz əgər qızarırsa, deməli, yağımız yetərincə qızıb. Atəşi azaldırıq, yağ yanmasın və soğanımızı da yandırmasın və bu hala gəlincə soğanımızı qızardacaq. Bir kəfkir götürün, soğanı ağzı aşağı çevirin, o kəsilmiş hissəsi ilə aşağı olaraq yağın içinə buraxırıq ehtiyatla, çünki görürsünüz nə qədər köpüyü çıxır, qazanınız dərin olmalıdır ki, yağ tamam üzünə qədər çıxsın. Qoyuruq qaynama. Nə vaxta qədər saxlayacaq bunu? Bir dəfə çeviririk, daha sonra bir də çeviririk, ikinci dəfə o köpüklər tamam şəffaf olana qədər, yəni ki, o soğanın içində su deyilən şey qalmır, tamamilə qızarır və o bizim xoşumuza gəlməyən soğanın adətən xoşa gəlmir, onun ki, yumuşaq olur, nə bilim, qızartmış soğandan niyə xoşlar gəlmir, sürüşkəy olur, xoşa gəlməz bir hal olur onun.
kaynar. Bunu qəşəcə belə qızardırım. Rəngi tündləşəcək. Əlbəttə, ağ soğandan əsər-əlamət qalmayacaq. Və belə bir xrizantema gülümüz əmələ gələcək. Qızartmaya hardasa 1-20 dəqiqəyə yaxın vaxtınız gedə bilər. Və çəngərlə, qaşıqla kömək eləyə onu qəşəcə qızartın. Və görürsünüz, alt hissəsi ağdır. Onu çevirib hələ biraz da qızartmaq lazımdır. Yəni, o cürə ağ hissələr qalmalı deyil. Qıpqırmızı xına kimi qızaracaq. Nanə və reyhan soğanın iyini tamamilə bir də zərdəçal, yəni sarı kök. Onun iyini tamamilə dəyişir. Qırmızı istiyot da rəngini dəyişir. Və bu cürə gözəl bir çiçək əmələ gəlir. Fikir verin, görün nə gözəldir, nə qəşək qızarıb. İndi mən bunun tamına baxacağım. Tamına baxmamışdan əvvəl qoyacağım safetkanın üstünə. Qəşəcə o artıq nə yağı varsa çıxacaq ora. Əgər varsa, adətən yağ zat olmur, qupquru olur və soyuyanda özünə elə bir azacıq belə buraxır. İndi buna bir sos hazırlamaq lazımdır. Sos əvvəlcədən də hazırlaya bilərsiniz. İsti-isti yemək istəyirsinizsə, mən isə tamına baxım, xırtıl deyir, ləzzətli deyil, elə sossuz da bunu yemək olar. Amma sos üçün bir azacıq cəfəri götürdüm, yarım diş sarımsağım var. Bir az keçub və mayonez götürürəm. Keçubu özünüz hazırladığınızdan istifadə edə bilərsiniz və ya tomat pastasını götürüb üzərinə çay qaşığının ucunda bir az şəkər tozu, bir az duz istiyot əlavə edə bilərsiniz və xamayla və ya qatıqla qarışdıra bilərsiniz. Mən isə burada keçub və mayonezdən istifadə elədim. Çünki əvvəlcədən hazırlamadım və vaxtımızı almaq istəmədim sözün düzü. Bir-bir peçəkləri qopardırsınız, batırırsınız, soğusa ləzzətlə yiyirsiniz. Allah çox ləzzətlidir. Hə, desəz ki, belə istəmirəm, vaxtımı öldürmək istəmirəm. Soğanı həlqə-həlqə doğrayın, həmin o qarışığa, yəni un və ədava qarışığına və ya həmçində yumurta və südə bulaşdırıb, ayrı-ayrı həlqə şəklində də qızarda bilərsiniz. Xoşunuz gəldi, xoşunuz gəldisə videonu paylaşın, fikrinizi yazın, xoşunuz gəlməsə də yazın. Hələlik sizlə xudafizləşirəm, cibiniz dolu, süfrəniz bol, bərəkətli olsun, canınız da sağlam olsun. Sağ olun, sağ olun, qalın, xudafiz.